Salam dostlar, bugünləri biz sizlə Domajordan Azərbaycanın cücələrin musiqisini ifa edəcəyik. Daha doğrusu cücələrin musiqisinin akordlarını mən göstərəcəm sizə. Əslində bu hamının bildiyi cücələrim bu formada olmayacaq, biraz fərqli olacaq yəni. Xahişim odur ki, bu videonu axıra qədər izləyin və inanıram ki, bu video sizlərə çox şeyləri öyrədəcək. Mahur üstündədir cücələrim dostlar. Domajor üzərində, mahur üzərində. Dinləyin, baxın, öyrənin. Domahur, misiyyah akordları da burada istifadə olunur. Yəni, başqa musiqilərdə də, yəni, əslində, başqa musiqilərdə də əslində bunu istifadə edə bilərsiniz. Bu qədər. Davam edək dostlar. Məsələn, cücələrim necədir? Normalda həmçə bu necə ifa etmişik bunu? Məsələn, do, do. İndi həmin bu hissəni dostlar mən daha yeni formada müşahidə edəcəm. Məsələn, məsəl üçün, cip, cip, cücələrim, cip, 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 cücələrim, da, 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 da. Məsəl üçün, cip, cip, cücələrim, cip, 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 cücələrim. Gördünüz dostlar, məsəl üçün do major deyək ki, veririk də, düzdürmü? Gən do, sadəsi. Gəldi, rəyə çıxdıq, re minora. İndi do-dan rəyə getmək üçün mən neyini edəcəm? Baxın. Si, mi, ya. Re, rəyə gəlib indi çıxdım. Rəyə gəlib, do-dan rəyə gəlmək üçün hansı yollara əl atdım yəni? Do, si, mi, la, sol, do, fa, mi, mi, mol, re. Rəyə indi gəlib çıxdım. Yəni, həll edirəm. Yəni, do-dan rəyə gəlmək üçün bir çox yerləri gedib gəzirəm. Sonra qayıdıram rəyə, yəni ki, çıxıram. İndi dostlar, bu cücələrin musiqisinin ikinci hissəsini göstərəcəm sizlərə. Deməli, sadə versiyası. Gəlin dostlar, buna baxın, məsəl üçün. Baxın, burada yoxsa sadə versiyasində hansı akordlar var? Sol major, sol diyez major, yəni sol diyez verməyib, fa minor da verməyirlər. Yenə eyni təkrar olur akordlar. Qaydıq təzdən do major, re minor, sol major, do major. Gəlin, indi bu ikinci hissəsini, yəni mən sizə bir balaca bildiyim qədər izah edeyim. Məsəl üçün, daha geniş şəkildə akordları. Mən burada belə götürürəm. Burada bak ordu
götürdüm. Sol diyezi yerine mesela sol diyezi majör əvəzinə. Sol yerinde ne götüreceğim? Üzür istedim. İkinci defa yani sol diyez yerine bakın. Dostlar, indi mən bu cüzəli musiqisinin tam versiyasını ifa edəcəm. Yəni, özüm düşündüyüm kimi ifa edəcəm. Yəni, baxmayalım ki, bu cüzəli musiqi çox sadə musiqidir, az notlardan ibarətdir. Ancaq sizi inandırım ki, bütün musiqiləri, bu sadə musiqiləri bir əsər formasına əslində gətirib çıxartmaq olur. Məsəl üçün. Dostlar, deməli, inşallah sizlərdən xahişim odur ki, bu musiqini, musiqisi dostlarla paylaşasınız ki, do mahor üzərində, yəni mi segah və do mahor üzərində olan akordların çox hissəsi var burada, yəni. İnşallah mən tez-tez bu videolardan paylaşacağım sizlər üçün. Bilirəm ki, gözləyirsiniz, mənə yazırsınız YouTube'da, şərh bölməsində də yazırsınız ki, akordlardan çox paylaşın. Mən də bunları nəzərə alıb, yəni sizə də söz verirəm ki, bütün bilgilərimi, bildiyim bütün keçidləri, bildiyim bütün hansı yollarla necə tapıram akordları bu videoların hamısı, bu yəni akordların bütün sirlərini sizlərlə paylaşacağım, bütün sirlərini açacağım. İnşallah sağ olun, inşallah gələn videolarda izləyin. İnşallah ümid edirəm ki, yaxşı olacaq dostlar. Baxın, öyrənin. İstədiyiniz musiqilərin şərh bölməsinə yazın ki, hansı musiqiləri istəyirsiniz. Mən də o musiqiləri hazırlayıb video şəkildə sizlər üçün göstərəcəm. Bu videoları öyrənsəz, yəni bu dərslikləri deyək. Bu dərslikləri öyrənsəz, əminəm ki, bütün musiqiləri istədiyiniz formada yəni ifa edə biləcəksiniz. Sağ olun dostlar.